İtkin düşen hərbçimizin axtarışları davam etdirilir. Kəlbəcər rayonunun Alagöllər sahəsində hava şəraitinin qəfil dəyişməsi və çovğun səbəbindən istiqaməti itirərək azan hərbi qulluqçumuz baş leytenant Bağırov Fuad Allahverdioğlunun axtarışı aidiyyatı dövlət qurumları ilə qarşılıqlı əlaqədə davam edir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Keçirilən axtarışlar nəticəsində yanvarın 29-u səhər saatlarında tapılan digər 3 hərbçimiz isə artıq helikopterlərlə təxliyə edilərək Bakı şəhərində yerləşən hərbi hospitala yerləşdirilib. Hərbi qulluqçularımızın müalicəsi ixtisaslaşdırılmış həkimlərin nəzarəti altında davam edir və onların səhhətində həyati təhlükə yoxdur deyə nazirlikdən bildirilib.